Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən ASTV xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhadqızı da əvvəlcə anonslarla tanış olacaq. Minalardan təmizləmə prosesi sürətlə davam edir. Azad olunan ərazilərdə 14 min hektardan çox ərazi təmizləndi. Qarabağın yaşıl zonaları gənclərin gözü ilə. Aidiyyə İctimai Birliyinin gəncləri azad olunan ərazilərin ekoloji qiymətləndirilməsində iştirak etdi. Ukraynada şiddətli döyüşlər davam edir. Bu dəfə məktəb raket hücumuna məruz qaldı. Bəs NATO-nun reaksiyası necədir? Bugünə dək 900 azərbaycanlı Ukraynadan vətənə dönüb. Təxliyə prosesi davam edir. İndi isə təfərrüatı ilə əmək pensiyaçılarına aylıq maddi yardım ödəniləcək. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən yanvarın 1-nədək pensiya təyin edilmiş qulluq stajına görə əlavələr alan əmək pensiyaçılarına bu ildə aylıq əmək pensiyası məbləğinin qulluq stajına görə əlavələr nəzərə alınmaqla 10% məbləğində aylıq maddi yardım hər ay onların pensiyasının məbləği ilə birlikdə ödəniləcək. Milli Məclisin növbəti plenar iclası keçirilir. İclasda Azərbaycanın insan hüquqları üzrə müvəkkilinin illik məruzəsi müzakirəyə çıxarılıb, səsvermədən sonra məruzə qəbul edilib. Parlamentarlər həmçinin tibbi sığorta haqqında qanuna dəyişikliyi ilə bağlı layihəni də təsdiqləyiblər. Layihədə Azərbaycanda icbari tibbi sığorta ilə bağlı müştərək maliyyələşmənin tətbiqinin daha bir il müddətinə təxirə salınması və idxal zamanı aksizli mallardan tibbi sığorta haqqının tutulması yer alıb. Milli Məclis həmçinin Gəncə şəhərinin Nizami və Kəpəz rayonlarının ləğv edilməsinə dair layihəni də qəbul edib. Bir neçə bələdiyyənin siyasında dəyişikliklər təsdiqlənib. Ukraynadakı vəziyyətlə əlaqədar bu ölkədəki Azərbaycan vətəndaşlarının qonşu ölkələrdən Moldova, Polşa, Slovakiya, Macaristan, habelə Rumuniya ərazisində keçidi davam edir. Xarici İşlər Nazirliyinin məlumatına görə hərbi əməliyyatların başlamasından bugünə dək quru yolla Moldovaya 6500, Polşaya 770, Rumuniyaya 318, Slovakiyaya 60, Macaristana 48 vətəndaşımız daxil olub. Rumuniya ərazisindən həyata keçirilən 5 charter reisi ilə 900 azərbaycanlıq, xüsusilə də qadın, uşaq və yaşlılar Azərbaycana təxliyə olunub. Ukraynanın həmsərhəd ölkələrdən vətəndaşlarımızın charter reisləri habelə avtobuslarla təxliyəsi davam edəcək. Bugün Xarkov şəhərindən Polşaya 200-ə yaxın, martın 6-sında 300-dən çox həmvətənimizin Azərbaycana yola salınması gözlənilir. Bugün həmçinin Odessa-dan 100-dən çox azərbaycanlının təxliyəsi nəzərdə tutulur. Ukraynada vəziyyət getdikcə ağırlaşır. Ölkənin müdafiə naziri regionlar üzrə döyüş vəziyyətini şərh edib. Prezidentin ofisi isə Ukrayna üzərində hava məkanının bağlanmasına növbəti dəfə çağırış edib. Ukrayna növbəti dəfə qərb tərəfdaşlarını ölkə üzərində hava məkanını bağlamağa çağırıb. Prezident ofisi rəhbərinin müşaviri Mikhail Podolyak Twitter səhifəsində bununla bağlı paylaşım edib. Bu müharibənin məntiqi mülki infrastruktura, böyük şəhərlərə və dinc əhaliyə endirilən raket və hava zərbələrinin artırılmasıdır. Qərb tərəfdaşlarının da müharibəni bitirmək üçün məsuliyyəti öz üzərinə götürməsinin vaxtıdır, deyə Podolyak bildirib. Müşavirin sözlərinə görə yalnız səmanın bağlanması eskalasiyanı dayandıra bilər. Yeri gəlmişkən Open Petition saytında Ukrayna üzərində hava məkanının bağlanmasına dair NATO-ya ünvanlanmış petisiya 1 milyondan çox imza toplayıb. Bir qədər əvvəl Alyansın baş katibi Jens Stoltenberg uçuşun qadağan olunduğu zonanın tətbiqini istisna etmiş, bunun Avropada geniş miqyaslı müharibəyə gətirib çıxaracağını bildirmişdi. Ukraynadakı vəziyyətlə bağlı son açıqlamasında isə Stoltenberg Alyansın münaqişə tərəfi olmadığını bir daha vurğulayıb. NATO müdafiə birliyidir. Biz Rusiya ilə hərbi münaqişə istəmirik, deyə baş katib əlavə edib. Döyüşlərə gəlincə, Ukraynanın müdafiə naziri Aleksey Reznikov əksər yerlərdə Rusiya qoşullarının hücumlarının dəf edildiyini açıqlayıb. O, hətta bəzi istiqamətlərdə Ukrayna silahlı qüvvələrinin əks hücuma keçdiyini qeyd edib. Reznikov ən mürəkkəb vəziyyətin Sumı, Çernigov və Xarkov vilayətlərində müşahidə olunduğunu bildirib. Bu arada Jitomirdə məktəbin raket hücumuna məruz qalması ilə bağlı məlumat yayılıb. Şəhər meri binanın yarısının tamamilə dağıldığını bildirib. Tələfatla bağlı məlumat verilmir. Ötən gecə isə yanğının baş verdiyi Zaporojye Atom Elektrik Stansiyasına nəzarət Rusiya qoşunlarının əlinə keçib. Bu barədə informasiya agentlikləri Zaporojye Hərbi Mülki Administrasiyasına istinadən məlumat yayıb. Ukraynanın nüvə tənzimlənməsi üzrə dövlət müfəttişliyinin verdiyi xəbərə görə isə stansiyanın personalı işini davam etdirir və enerji bloklarının vəziyyətinə nəzarət edir. Zaporojye Hərbi Mülki Administrasiyası stansiyada radiasiya fonunun normada olduğunu bildirib. Fərda Abbasova, ASTV Xəbər.
Ukraynada son vəziyyətlə bağlı ən son məlumatları Kiyevdən birbaşa bağlantıda olan əməkdaşımız Amal Alışarı çatdıracaq. Salam Amal, buyurun, eşidirik sizi. Çox sağ ol Ali, hər vaxtın xeyir. Ukraynada Rusiya ordusunun hücumlarına müqavimətin 9-cu günüdür. Sonuncu bağlantımızdan sonra iki dəfə paytaxtda həyəcan siqnalı səsləndirildi. Güclü partlayış səsləri eşitdik. Daha sonra dəqiqləşdirmə apardıqda öyrəndik ki, raket zərərsizləşdirmə əməliyyatları olub, hər hansı bir dağıntı və ya tələfat yoxdur. Zaporojye vilayətinə məxsus atom elektrik stansiyasının Rusiya ordusunun nəzarətinə keçdiyi barədə məlumat yayıldı. Məlumatı Reuters paylaşdı. Ancaq bu barədə də Ukrayna rəsmi qurumlarının məsələyə dair açıqlaması yoxdur. Təxminən 5 dəqiqə əvvəl gələn məlumatı paylaşım. Zaporojye vilayətində gedən döyüşlərdə Rusiya ordusuna məxsus daha bir hərbi təyyarə vurularaq zərərsizləşdirilib. Cənubda döyüşlər davam edir. Paytaxtda bu saatlarda əvvəlki saatlara və günlərə nisbətən aktivlik müşahidə olunur ictimai nəqliyyatda. Bu arada gördüyünüz kimi kadrda da görünür. 2 gün əvvəl raketlə vurulan şəhərin əsas teleqülləsinin yandayım. Teleqüllə ayaqdadır, fəaliyyətinə davam edir. Təcili təmir bərpa işlərindən sonra ölkədə və şəhərdə telekommunikasiyanın fəaliyyəti bərpa edilib. Eləcə də elektron xidmətlər və internet xidmətləri aktivdir. İctimai nəqliyyat metro işləyir, digər yerüstü ictimai nəqliyyat vasitələri işləmir. Şəhər içi ekspres qatarlardan istifadə etmək mümkündür. Paytaxtda vəziyyət belədir. Bölgələrdən mütəmadi xəbərlər gəldikcə sizlə paylaşmağa davam edəcəm. Bu saata hələ ki bu qədər halidə. Təşəkkür edirik Amal ətraflı məlumata görə. Azərbaycan ordusunun mühəndis qoşunlarının hissə və bölmələri azad olunan ərazilərdə fevralın 1-dən martın 3-ünə dək 870 hektardan çox ərazini tam təmizləyib, 227 mina və partlamamış döyüş sursatı məhv edilib. İşğaldan azad olunan ərazilərdə indiyə dək 14.365 hektardan çox ərazi tam təmizlənib, 8.251 piyada və tank əleyhinə və 9.231 müxtəlif növdə partlamamış hərbi sursat aşkaralıb. Mina təmizləmə işlərində əsas səylər azad olunan ərazilərdə yaşayış məntəqələri, əkin sahələri, yollar və infrastruktur obyektlərinə yönəldilib. Sülhün kökləri təşkilatı Azərbaycanda işğaldan azad olunmuş ərazilərdə minaların təmizlənməsi, eyni zamanda müharibədən zərər çəkən ərazilərin yenidən qurulmasında yaxından iştirak eləyəcək. Hazırda minaların təmizlənməsi və burada kənd təsərrüfatının inkişafı ilə bağlı nə qədər vəsaitin lazım olması ilə bağlı müzakirələrə başlanılıb. Ölkəmizdə səfərdə olan Sülhün Kökləri Təşkilatının qurucusu və rəhbəri Haydi Kün bugün keçirilən mətbuat konfransında belə deyib. Haydi Kün minalardan üzümlüyə təşəbbüsü çərçivəsində Azərbaycanda görüləcək işlərə diqqət çəkib. Həmçinin bu istiqamətdə layihələrin reallaşdırılması məqsədi ilə Sülhün Kökləri Təşkilatı və Beynəlxalq Avrasiya Mətbuat Fondu arasında memorandum imzalanıb. There are 60 million landmines silently poised. 60-dan çox ölkədə mina problemlərinin yaratdığı vəziyyətlə maraqlanmışıq. Bugünə qədər bir çox ərazilərdə oldum. İndi Azərbaycanda olarkən Qarabağa getdim. Mina ilə çirklənmiş bu qədər böyük ərazi görməmişdim. Orada mina təmizləyənlər cəsurluq nümayiş etdirirlər. Böyük zəhmət hesabına ərazilər minalardan təmizlənir. Biz də buralarda minaların təmizlənməsində maraqlıyıq və burada sülhün köklərini, hüzum köklərini əkdik. Bəzən sual olunur, sülh hardadır? Cavab verirəm, sülh Azərbaycandadır. Implanting the roots of peace in Azerbaijan. Şagirdlər üçün partlayıcı sursatların təhlükəsinə dair marifləndirmə tədbiri keçirilib. Təhsil Naziri və Mina Təmizləmə Agentliyinin birgə təşkil etdiyi tədbirin məqsədi işğaldan azad olunmuş rayonlarda gələcəkdə şagirdlərin mina və partlayıcı sursatların təhlükəsi barədə biliklərinin artırılmasıdır. Sosial şarx və təhlükəli ərazilərin əlamətləri, mina xəbərdar edici işarələrin tanınmasını əks etdirən animasiya nümayiş olunub. Həmçinin şagirdlər tərəfindən partlayıcı sursatların təhlükəsi barədə marifləndirici səhnəcik təqdim edilib. Bu ilin əvvəlində Ağdam rayonunda mobil sahə düşərgəsi artıq istifadəyə verilib. Hal-hazırda Zəngilan rayonunda olan mövcud düşərgənin genişləndirilməsi və işçilərin
şəraitinin yaxşılaşdırılması üzrə işler gedir və ilin sonuna dək əlavə 2 bazanın yaradılması planlaşdırılır. Heydər Əliyev Fondunun vitse prezidenti, Aidiya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin ekoloji qiymətləndirilməsində gənclərin iştirakına dair layihəyə yekun vurulub. Bakı Kongres Mərkəzində baş tutan tədbirdə nəticələrə dair hesabat da təqdim oldu. Hesabatda Qarabağın hazırki ekoloji durumuna dair əldə edilən məlumatlar yer alıb. Həmçinin layihə çərçivəsində görülən işlərə dair video çarx nümayiş etdirilib. 200-dən çox müraciət bizə daxil olmuşdu, amma onların sonunda biz bir neçə mərhələli müsahibə mərhələsini həyata keçirdikdən sonra sonda 60 nəfər gənclə biz qərarlaşdıq və 60 nəfər gənclə paralel bizim bir neçə ekspertlərimiz də bu layihəyə birbaşa cəlb olundular. 6 müxtəlif istiqamət üzrə gənclə müraciət eləmişdilər. Topografiya, hidrometeorologiya, geologiya, su ehtiyatları, biomüxtəlifliyi və meşələrin qorunması istiqamətləri üzrə. Bütün bölgələrdə əsaslı tikintiyə və təmirə ehtiyacı olan məktəblər var. Təhsil naziri Emin Əmrullayev jurnalistlərə açıqlamasında bu barədə məlumat verib. Nazir işlərin mərhələli şəkildə aparıldığını da diqqətə çatdırıb. Azərbaycanda olan təxminən 4500-ə yaxın məktəbin 3500-ündən bir az artığı tədrisə yararlıdır. Yəni onlar son illər ərzində ya təmir olunub, ya yenidən tikilib. Əsasən bizim kənd məktəblərində 200-300 nəfərlik məktəblərimizlə bağlı problemlərimiz var. Çünki kiçik məktəblərdə biz demək olar ki, modul məktəblərlə təchiz edib bitirmişik. Çalışırıq yeni məktəblər tikəndə böyük məktəblərin əhatə edək. Niyə görə? Çünki daha çox uşaq əhatə edirik. Ən acınacaqlı vəziyyətdə olandan başlayıb təxminən irəliyə doğru gedirik. Bu o deməkdir ki, bu problem bir günə, bir ilə həll oluna bilməz. Ali məktəblərə və kolleclərə tələbə qəbulu elan edilib. Ərizələrin qəbulu bugündən martın 17-sinə dək internet vasitəsi ilə aparılır. 1-ci, 4-cü ixtisas qrupları üzrə qəbul imtihanı 2 mərhələdə təşkil edilir. İmtihanın 2-ci mərhələsinin 2 dəfə keçirilməsi nəzərdə tutulur. Bu halda abituriyentlər hər iki cəhd üzrə iştirak edə biləcəklər. Abituriyentlər eyni zamanda həm 1-ci, 4-cü qruplara, həm 5-ci qrupa aid ixtisaslar, həm də kollejlər üzrə müsabiqədə iştirak edə bilərlər. Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilən şəxslərin uşaqları, şəhid ailəsinin üzvləri, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum uşaqlar, məcburi köçkün statusu olan şəxslər, 1-ci və 2-ci dərəcə əlilliyi olan şəxslər, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşınadək uşaqların qəbul imtahanında iştirakı dövlət büdcəsinin vəsaiti hesabına həyata keçirilir. Bakı metropoliteninin də qatarların hərəkətinin təşkilində əhəmiyyətli rol oynayan yarımstansiyalardan birində yenidən qurma işləri başa çatdırılıb. Yarımstansiya Gəncliyi Qara-Qarayev sahəsi boyunca hərəkət edən qatarları dartı elektrik gücü ilə təmin edir. Təmir bərpa işləri çərçivəsində sanitar və kommunikasiya xətləri yenilənib, müasir dövrün standartları və texnologiyaları xüsusi nəzərə alınıb. Yarımstansiyanın hər sahə və bölməsində ehtiyat tədbirlər də əlavə olunmaqla sığortalı fəaliyyət və təhlükəsizlik tələbləri optimallaşdırılıb. Müasir avadanlığın daha yığcam olması yeni nəsil texnologiyalardan istifadəyə qulluq və təmir işlərini də sadələşdirilib. Yeni elektrik yarımstansiyaları əsaslı qurularkən və yaxud da əsaslı təmir olunarkən müasir dövrün tələbləri dedikdə əlbəttə alınan yeni qatarlar, müasir dövrün mühəndis texniki qurğuları və enerji tələbatına olan ehtiyaclar və gələcək perspektiv də nəzərə alınır. Bilirsiniz ki, son illərdə Bakı metropolitininə yeni tipli elektrik qatarları gətirilir. Onlar mikroiqlim şəraiti ilə ümumən elektrik enerjisi tələbatı baxımından müxtəlif tələblərə cavab verirlər. Bu səbəbdən elektrik yarımstansiyalarının yenidən qurulması dövrün tələbinə və onların gücünə uyğun olaraq qurulmalıdır. Paytaxtın Qaradağ rayonunda döyüş sursatları aşkarlanıb. Ərazidəki insanların təhlükəsiz məsafəyə uzaqlaşdırılması təmin edilib və kənar şəxslərin əraziyə girişi müvəqqəti olaraq məhdudlaşdırılıb. Döyüş tədbiqinə yararlı mərmilər, reaktiv qumbaralar, təlim, atış məqsədi, reaktiv qumbaraların fraqmentləri Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətini minalardan təmizləmə üzrə Çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb.
Yaşat Fondunun şəhid övladlarının yüksək səviyyəli təhsil imkanlarına yararlanmalarına dəstəyi davam edir. Əməkdaşlıq çərçivəsində hazırda 6 şəhid övladı 21-ci əsr Beynəlxalq Təhsil və İnnovasiya Mərkəzində təhsilini davam etdirir. Ümumilikdə Yaşat Fondu tərəfindən təhsil istiqaməti üzrə 132 şəhid ailə üzvünün 167 müraciəti, 27 əlilliyi müəyyən olan şəxsin 32 müraciəti təmin edilib. Təl-Əviv'də Xocalı soyqırımı qurbanlarının xatirəsi anılıb. Tədbirdə Azərbaycanın vətən müharibəsində qazandığı qələbənin əhəmiyyətindən də danışılıb. Biz holokosu görmüş bir xalqıq. Ona görə də Azərbaycan xalqının ağrı acısını yaxşı başa düşürük. Ermənilərin Qarabağda vandalizm və urbisitlə məşğul olaraq törətdiyi dağıntılar bir İsrail vətəndaşı kimi məni şoka saldı. Bu sözləri İsraildə Azərbaycan evinin icraçı direktoru Ariye Gut Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində Təl-Əvivdə təşkil olunan amma tədbirində deyib. İsrailin siyasi partiya nümayəndələri, media təmsilçiləri, bu ölkədə yaşayan Azərbaycanlıların iştirak etdiyi tədbirdə İr Jurnalının 2-ci Qarabağ müharibəsində Azərbaycanın böyük qələbəsinə həsr olunan və ivrit dilində çap edilən nömrəsi təqdim edilib. İndiyə dək 16 dildə nəşr olunan İrs Heritage Jurnalının baş redaktoru Musa Mərcanlı İsrail-Azərbaycan strateji münasibətlər formatı çərçivəsində belə səviyyədə jurnalın ilk dəfə nəşr olunduğunu qeyd edib. Tədbirdə təqdim olunan daha bir nəşir Qarabağın qara kitabıdır. Kitabın ərsiyə gəlməsində böyük səy göstərən Niyazi İsmailov bildirib ki, kitab Azərbaycanın şanlı qələbəsinə və Qarabağın ən yeni tarixinə həsr edilib. Milli Məclisin deputatı Azərbaycan-İsrail parlamentlər arası işçi qrupunun rəhbəri Antoli Rafailov da çıxışında 1-ci və 2-ci Qarabağ müharibəsində ermənilərin törətdikləri vəhşiliklərin bütün insanlığa qarşı olduğunu deyib. O, hər iki müharibə gedişində mülki insanları hədəfə alan ermənilərdən fərqli olaraq Azərbaycan əskərinin dinc əhaliyə silah çevirmədiyini xüsusi vurğulayıb. Tədbirdə Azərbaycanın bütövlüyü uğrunda canından keçən Yahudi əsilli qəhrəmanlar bir daha xatırlanıb. Qeyd edilib ki, Dağ Yahudisi milli qəhrəman Albert Aganurov kimi vətən oğullarının göstərdiyi igidliklər xalqlarımızın sarsılmaz birliyini tərənnüm edir. Tədbirin sonunda Ravin Mikhail Finkel Xocalı soyqırımı qurbanlarının xatirəsinə Yahudilərin kardiş duasını oxuyub. Röya Qarabağlı, ASTV Xəbər. Və sonda Çində Azərbaycan multikulturalizmi fənni tədris olunacaq. Fevral-mart ayları ərzində Pekin Xarici Dillər Universitetinin tələbələrinin ölkəmizin multikulturalizm modeli, multikulturalizmin dövlət siyasəti müstəvisində həyata keçirilməsi, bu modelin mədəniyyətlər arası və dinlər arası dialoqa rolu kimi mövzularda mühazirələr təqdim olunur. Dünyada Azərbaycandan kənarda əcnəbilər üçün ilk və yeganə Azərbaycan dili ixtisası məhz bu universitetdə yaradılıb. 2018-ci ildə Çin Ümumi Respublika qəbul imtihanı vasitəsilə sözügedən ixtisası qəbul həyata keçirilib. Hazırda Azərbaycan dili ixtisası üzrə təhsil alan Çinli tələbələr 4-cü kursdadırlar. Hazırda 24 ölkənin nüfuzlu universitetində Azərbaycan multikulturalizmi tədris edilir. Hörmətli tamaşaçılar, ASTV Xəbərdən bu saata bu qədər efirimizi tarixin izi ilə davam etdirəcək. Bizi izləyin.